Masallı Regional Meşe Təsərrüfatı Mərkəzinin yardımlı rayonu ərazisində yangın söndürülüb. Ərazidə ayrı-ayrı kiçik yerlərdə hələ də müşahidə olunan tüstülənmə hallarının qarşısını tam almaq məqsədi ilə işlər davam etdirilir. Ərazini bir neçə gün ərzində nəzarətdə saxlamaq məqsədi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları tərəfindən növbətçilik təşkil edilib. Nazir müavini Firdovsi Əliyev ATV xəbər açıqlamasında bildirib ki, yangının səbəbinin araşdırılması ilə bağlı hüquq mühafizə orqanlarına müraciət olunacaq. Qeyd edək ki, 2 gün öncə çətin keçilən dağlıq ərazidə baş verən yangının söndürülməsinə Ekologiya və Təbii Sərvətlər eləcə də Fövqəladə Hallar Nazirliklərinin əməkdaşları, helikopter, təyyarə və texnikalar cəlb olunmuşdu. Yangının təbii ki, ərazisi hardasa 30 hektara yaxındır. Burada əsasən şabaldı, yarpaq, palıd, vələs, fıstıq ağacları üstünlük təşkil edir. Əsasən burada ot örtüyü yanmışdır. Yəni yaş ağaclara demək olar ki, o qədər də ziyan dəyməmişdir. Ot örtüyü çox olduğuna görə, yəni ot örtüyü yanğının söndürülməsi prosesinə çox mane olurdu. O cümlədən külək.